Demək, biz hal-hazırdığım Xanəgah kəndindəyəm. Cəlilabad rayonunun Xanəgah kəndi rayon mərkəzindən 25 kilometr aralıdır. Və hal-hazırda məndən arxada gördüyünüz kimi insanlar burada susuzluqdan mübarizə aparırlar ki, belə deyək, keçmişdən qalan quyulara insanlara daxil edirlər ki, oradan bir su çıxartsınlar. Su da insan həyatının əsas önəmli vasitələrindən biridir. Su, yol. Yolu, suyu olmayan yerdə yaşamaq qeyri-mümkündür. Bax, gördüyünüz kimi orada qazıntı aparırlar, su yoxdur. Mən buradan üzümü tuturam dövlətin üst qurumlarına, aidiyyatı qurumlara ki, bax, rayon ərazisində, şəxsən bax, Cəlilabad rayon ərazisində, ucqar kəndlərdə susuzluqdan insanlar əzab əziyyət çəkir. Su demək olar ki, yoxdur. Su olmayanda da bundan insan qidalanır, heyvan qidalanır, su olmayan yerdə yaşayış olarmı? Xahiş edirəm ki, bax, bu mənzəriyə. Və qarşıdan da 1 sentyabr parlament seçkiləri gəlir. Biz deputatlığa namizədlər, deputatlar, buyurun, hörmətli deputatlar, gəlin bax, bu seçicilərinizin səsinə səs verin. Susuzluqdan burada fəryad eləyirlər. Buyurun. Qardaş, nədir? Bax, burada siz nə edirsiniz? Biz su çıxartmaq istəyirik, müəllim. Burada da bunun quyudur. Biz də istəyirik ki, bunun bu indi mənə bir şey de, bir şey de görüm. Bu kənd ərazisində hər yerdə vəziyyət belədir, yoxsa təkcə bu ərazidə? Yox, bəli, hər yerdə, məsələn, su yoxdur. Qazmışıq, arsan da qazmışıq, su yoxdur. Bizə gəlib yol göstərən yoxdur. Siz yaxşı, indi siz məsələn istifadə üçün, içmək üçün suyu nə edirsiniz? Orada? Elə bunu içmək üçün istəyirik. İndi su yoxdursa əgər, nə edirsiniz, su işini nə edirsiniz? Əlimizlə gətirir, oradan buradan. Hardan, oradan buradan hardan? Bir dənə bulaq var, o da quruyur. Aha. Oradan da su gəlmir. Mən bayaq kəndin digər hissəsində bir nəfər mənə dedi ki, aşağı kəndlərdən maşının 15, 20, 30 manata. Belə ancaq. O da 2 ton olmur, çatmır. Amma vaxtı ilə bu ərazilərdə, bu kənddə su olub. Su olub. Burası da indi bu dəqiqə hal-hazırda su gedib də yox. Bir vətəndaş olaraq nə demək istəyərdiniz? Bizə versin. Bax, indi bunu mən paylaşacağım bütün dövlətin alt üst qurumları hamısını səhv. Bizə baxan yoxdur, yol göstərən yoxdur ki, bunu gəlib yerin müəyyən eləsinlər ki, biz su öz vəsətimizdən qazaq. Bizə onu göstərən də yoxdur. Başa düşdüm. Allah kömək olsun. Sağ ol. Yaxşı,